Yarışmamızın meydanı Ucar gənclərinin ixtiyarındadır. Hobbilərimdən deyim, hobbilərim musiqi qulasını və futbol izləməkdir. Maraqlarınızdır belə. Bəli. Hobbi biraz başqa şeydir. Belə qısa və konkret. Bəli. Baş Dövlət Universitetinin jurnalistika fakültəsində daxil olmuşam. 2013-cü ildə Amnesty Trust-dan məzun olaraq yenidən bir daha abituriyent olaraq bəxtimi sınayıb 2014-cü ildə Baş Dövlət Hüquq Fakültəsinə daxil olmuşam. Hal-hazırda həmin fakültənin 4-cü kurs tələbəsiyəm. Boş vaxtlarımda musiqi dinləməyi, futbol izləməyi xoşlayıram. Musiqi və futbol. Hansı musiqi? Əsasən klasik musiqi. Klasik Azərbaycan musiqisini xoşlayıram. Maraqlarım musiqi dinləmək və futbol izləməkdir. Və boş vaxtlarımda kitab oxuyuram. Bilik mübarizəsi iştirakçılarımız üçün yalnız bilik sınağı deyil. O, həm də məqsəd uğrunda gedən yoldakı çətinlikləri dəf etməyə öyrədən bir dərsdir. Daim oxumalıyıq, öyrənməliyik və təkmilləşməliyik.